Diş ağrısını kəsmək üçün bir sıra dərmanlar var. Ancaq həkimə gedən həkimi ağrını azaltmaq üçün təbii üsullarda mövcuddur. Gecənin yarısı diş ağrısı ilə üzləşmisinizsə, bu üsullar köməyinizə gələ bilər. Diş ağrısını ən qısa zamanda aradan qaldıran təbii üsulları təqdim edirik. 1. Sirkəli su və duzla edilən qarqara diş ağrısını qısa müddətdə aradan qaldırır. Sirkəli su ilə duz dişi bakteriyalardan təzmiləyir. Diş ətinin infeksiyasının qarşısını alır. 2. Diş əmixək yağı çəkməkdə təsirli üsuldur. Quru mixəyi çeynəməkdə eyni effekti verir. Mixəkdəki eugen ol maddəsi bakteriyaları öldürdüyü üçün diş məcunlarının tərkibində də olur. 3. Gecə diş ağrısı ilə üzləşmisinizsə, 2 yastıq dayatmağınız məsləhətdir. Başınızın hündürdə olması diş ağrısını azaldacaq. 4. Ağrıyan bölgəyə çöldən buzla kompres edə bilərsiniz. Soyuq su ilə ağzı yaxalmaq da qısa müddətli təsir edə bilər. Soyuq su bəzən xəstə dişin irinləməsinə səbəb ola bilir. Ona görə də soyuq su əvəzinə isti sudan da istifadə edə bilərsiniz. 5. Dişinizi fırçalayaraq diş ağrısından xilas ola bilərsiniz. Bu zaman ağza təravət verən diş məcunundan istifadə edin. Diş ipi ilə dişləri təmizləməkdə diş ağrısını azalda bilər. Bu və daha maraqlı məlumatları 3w.ortesaglam.tv saytında tapa bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.